Barcelona heyetini yeni futbolcu ile yüzlendirip, Katalonyalılar Valencia'nın müdafiyesi Jason Murillo'nu icraya götürüp, müqavilənin müddəti mövsümün sonuna kimi nəzərdə tutulub. Bunun üçün Barcelona 2 milyon avrosundan keçib. Barcelona 25 milyon avro ödəyərək Kolumbiya millisinin üzvünü mövsümün sonunda ala bilər. Qeyd edək ki, 26 yaşlı futbolcu Udinese, Granada, Cadiz, Las Palmas və Inter klublarında da çıxış edib.